Sultanov Muradı Xalq Təbabiyyəti üsulu ilə müalicə eləmişəm. İki dəfə müalicə baş verib və mərhum ikinci dəfə müalicə əsnasında dünyasını dəyişib. İşdən gəldim, Hürmisimədən. Saat 9 radalara getdim ora. Gördüm ki, proses başlayır. Uzanmışdı, o yaxşı idi. Sonra biraz havalı dəyişdi, çıxartdıq çölə çıxarıldı. O ərəfələrdə mən evə getmişdim. Sonra gəldim, gördüm çöldədir. Sonra atasının çeynə doğru çağırdılar, atası gəldi, götürdü, apardı maşınla evə. Biz də zəng edədi ki, vəziyyət nədir, dedi, yaxşı döv biraz. Biz durub getdik ora evlərinə, yəni artıq bir şey kesilmiş. Da bilmədi ki, daha vurulmuşdu çubuqlarla, bahanə maricə əsasında bahanəsi. Ancaq ki, bilmir ki, indi iş orqanlarında nə partdi, mən o məlumatım yoxdur. Harisa belə 40 dəqiqə bahanəsi idi onlar bahanəsi. Kəbran rayon polis şöbəsi və rayon prokurorun əməkdaşlarının birgə keçikliyə əmək saxlaş tədbirləri zamanı 10 noyabr 2018 tarixdə Bakı şəhər sakini Murad Sultanovun Xalq Təbabəti adı ilə müalicə zamanı ona ağır dərəcəli xəsarət yetirərək sonuncunun ölməsinə səbəb olmuş 6 nəfər Kəbran şəhər sakinləri şübhəli şəxs qismində saxlanılaraq istintaqa təhvil edilmişlər. Eyni zamanda Kəbran şəhər sakini Vüsal İbrahimin yaşadığı evə keçirilmiş baxış zamanı onun qanunsuz olaraq saxladığı bir ədəd TOS 8 markalı ox tüfəngi götürərək müvafiq qaydada qablaşdırılmışdır.